Zərərli vərdişlər deyəndə yəqin ki, çoxunuzun ağlına spirtli içkilər, narkotik vasitələr, müxtəlif tütün məhsullarından istifadə və bu qəbildən olan nələrsə gəlir. Ancaq göz ardı etdiyimiz ən zərərli vərdişlərdən biri də telefon asıllığıdır. Xüsusilə inkişaf dövründə olan uşaqlarda sağlamlıq problemləri ilə yanaşı, diqqət dağınıqlığı, dərslərdə müvəffəqiyyətsizlik. Bəzi məktəblərdə uşaqları heç olmasa dərs müddətində telefondan uzaq tutmaq üçün qadağalar tətbiq edilir. Bu üsul nə qədər faydalıdır sıradakı sujetimizdə. Macaristan məktəbləri növbəti tədris ilinə yeni qərarla başladı. Şagirdlərə məktəbə mobil telefonları ilə gəlmək qadağan olunmasa da, onlar dərsdən əvvəl sevdikləri qadjetləri ilə müvəqqəti də olsa vidalaşmalı olacaqlar. Tam qadağa qoyulmayıb. Düşünürəm ki, ilk günlərdə telefondan ayrı qalmaq qəribə gəlsə də, zamanla şagirdlər buna öyrəşəcəklər. Bəzi məktəblərdə şagirdlərə smartfonlarını şəxsi dolablarında saxlamağa icazə verilsə də, əksər təhsil ocaqlarında telefonların mütləq qaydada nəzarətçilərə təhvil verilməsi tələb olunur. Qərarın əsas məqsədi şagirdlərin tədrisdən diqqətini yayındıracaq bütün maneələri aradan qaldırmaqdır. Fransa təhsil işçiləri də eyni fikirdədir. Ölkədə təxminən 200 orta məktəbdə eksperiment çərçivəsində mobil telefonlardan istifadə qadağan olunacaq. Dərs günü ərzində şagirdlərin smartfonlarının həmin qutularda saxlanılması nəzərdə tutulur. Eksperiment uğurla nəticələnsə, növbəti tədris ilindən qadağa bütün ölkə ərazisində qüvvəyə minəcək. Oğlumla məktəbdə və ya yolda ikən əlaqə saxlaya bildiyim müddətcə mənim üçün bu problem deyil. Niderlandda isə ibtidai sinif şagirdləri dərs müddətində smartfonlarını yaddan çıxarmalı olacaqlar. Aparılan tədqiqatlar qadağanın tətbiqindən sonra uşaqların dərslərdə müvəffəqiyyətlərinin artdığını göstərir. Nəticələr Danimarkanın da bəzi məktəblərini eyni addım atmağa sövq edib. Biz konkret qərar vermişik, məktəbdə telefonlara yox deyirik. Bu uşaqların qiymətlərinə müsbət təsir edəcək, onlar məktəbdə vaxtlarını daha səmərəli keçirəcəklər. Bolqarıstan qanunvericiliyinə görə də dərs vaxtı telefondan istifadə etmək qadağandır. Ancaq hər məktəb problemin həll yolunu özü seçir. Müəllimlər smartfonlara qoyulan qadağanı dəstəkləsələr də, bunun yol açdığı çətinliklərə də diqqət çəkirlər. Bu ideya xoşuma gəlir, ancaq bu bəzi problemləri də gündəmə gətirir. Bəzi valideynlər hər saniyə övladları ilə əlaqə saxlamağa çalışırlar. Buna görə də qadağanı tətbiq etmək bir qədər çətin ola bilər. Bəzi valideynlər məktəblərdə şagirdlərin mobil telefonlardan istifadəsinə qadağa qoyulmasına qarşıdırlar. Düşünürəm ki, qadağa ilə vəziyyət pisləşəcək. Uşaqlar buna etiraz edəcəklər. Yəni, belə bir qərar onların diqqətini artırmayacaq. Uşaqların diqqətini cəlb etmək üçün dərsi maraqlı etmək lazımdır. Bu isə məktəblərin və müəllimlərin vəzifəsidir. Son araşdırmalara görə hazırda dünyada bir çox uşaq və gənc gün ərzində mobil telefon, planşet və ya kompüter arxasında çox vaxt keçirir. 9-12 yaş arası uşaqlar üçün bu vaxt orta hesabla gündə 4, 17-18 yaşlar üçün isə 7 saatdan da bir qədər artıqdır.